Bakıda 15-ci Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 27-ci Beynəlxalq Qida Sənayesi sərgisi işinə başlayıb. Sərgiyə 24 ölkədən 449 şirkət qatılıb. Bunların sırasında Türkiyə, Amerika Birləşmiş Ştatları, Almanya, Belarus, Böyük Britaniya, Çin, Fransa, Gürcüstan və digər ölkələrin təmsilçiləri yer alıblar. 450 şirkət 25-ə yaxın ölkədən iştirak etmişdir. Və bu indiyə qədər təşkil edilmiş ən böyük sərgidir. Və bu da onun nəticəsində baş tutmuşdur ki, bu sərgiyə maraq çox böyükdür. Təkcə 450 şirkətin 350-si xarici şirkətdir, 100-ü yerli şirkətdir. Həm yerli şirkətlər tərəfindən, həm də xarici şirkətlər tərəfindən bu sərgidə iştiraka çox böyük maraq vardır.